أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Allah evlerinizi sizin için yaşayış yeri etti. Malqaranın dərilərindən istər səfərə çıxdığınız vaxt, istərsə düşərgə saldığınız zaman sizin üçün asanlıqla apara biləcəyiniz çadırlar, üstəlik də onların yunundan, tiftiyindən və tükündən müəyyən vaxta qədər istifadə edəcəyiniz ev əşyaları və başqa şeylər düzəltdi.